Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında 11 saylı Salyan rayon Dövlət Əmək Müfəttişliyi Xidmətinin rəisi Mahir Nadiroğlu Şükürov işdən çıxarılıb. Report xəbər verir ki, bununla bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev əmr imzalayıb. Nazirin digər əmri ilə Vasif Abdulloğlu Əliyev 11 saylı Salyan rayon Dövlət Əmək Müfəttişliyi Xidmətinə rəis təyin edilib. O, bundan əvvəl Şirvan şəhər icra hakimiyyəti başçısının müavini vəzifəsində çalışıb. Bugün Bakının bir neçə rayonu qazsız qalacaq. Azərqaz İstehsalat Birliyindən trendə verilən məlumata görə, Qaz İxraç İdarəsinin magistral qaz kəmər sahəsində cari təmir işləri ilə əlaqədar paytaxtın bir neçə rayonunda qaz verilişində fasilələr olacaq. Qaz məhdudiyyəti saat 10:00-dan təmir işləri bitənə dək davam edəcək. Bu müddət ərzində Nizami, Xətai və Nərmanov rayonlarının bir hissəsində təbii qazın verilişində fasilələr yaranacaq. Görülən zəruri təmir işlərinin Sabunçu rayonu Bakanov qəsəbəsinin də bir hissəsində qaz təchizatına təsir göstərməsi mümkündür. Bakı şəhərinin Xəzər dənizi sahil zolağında ətraf mühitin mühafizəsi və istehsalat və məşət dolulantları haqqında qanunvericiliyin tələblərinə riayət olunmasını yoxlamaq məqsədi ilə Ekologiya və Təbii Sərvətlər və Daxili İşlər Nazirliklərinin əməkdaşları tərəfindən reydlər keçirilib. Bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin mətbuat xidmətindən Baku WS-ə məlumat verilib. Reydlər zamanı Binəqədi rayonunun Xəzər sahili zonasında fəaliyyət göstərən Həyat, Dəniz, Matros və Anar istirahət mərkəzlərində əmələ gələn məişət dolulantılarının ərazidə qalaqlandığı və qanunvericiliyə uyğun idarə olunmadığı müəyyən edilib. Bununla bağlı həmin obyekt sahiblərinin hər biri 800 manat məbləğində cərimə olunub. Nöqsanların aradan qaldırılması məqsədi ilə obyekt sahiblərinə icrası məcburi olan müddətli məcburi göstərişlər verilib. Bərdə rayonunda sevdiyi oğlan tərəfindən qaçırılan 17 yaşlı qız tapılıb. Reportun Qarabağ bürosunun verdiyi məlumatda görə, qızın valideynlərinin Bərdə rayon polis şöbəsinə şikayət ərizəsi ilə müraciətindən sonra əməliyyat axtarış tədbirlərinə başlanılıb. Keçirilən əməliyyat tədbirlərindən sonra qaçırılan 17 yaşlı qızın yeri müəyyən edilib. Məlum olub ki, qızı sevdiyi oğlan 17 yaşlı Xəyyam Məmmədov evlənmək məqsədi ilə qaçırıb. Gənc qız ailəsinə təhvil verilib. Xəyyam Məmmədov isə saxlanılaraq Bərdə rayon polis şöbəsinə gətirilib. Faktla bağlı araşdırma aparılır. Bakıda tikinti şirkəti üzr istəyərkən çətin vəziyyətə düşüb. Baku WS-in məlumatına görə, Sabail rayonu ərazisində yerləşən ərazini hasara alan şirkət, paytaxt sakinlərindən təmir tikinti işləri zamanı yarana biləcək narahatçılığa görə üzrxahlıq edib. Ancaq mətndə bir çox səhvin olması sözügedən üzrxahlıq lövhəsinə diqqəti daha da artırıb. Qısa zamanda sosial şəbəkələrdə sürətlə yayılan görüntü bir anda gülüş obyektinə çevrilib. Bununla yanaşı Azərbaycan dilinə qarşı etinasız münasibət də sosial şəbəkələrdə reaksiyaya səbəb olub. Azərbaycanda Qurban bayramı namazının vaxtı açıqlanıb. Axşamaz xəbər verir ki, ilk bayram namazı avqustun 22-si saat 08:00-da, Bakının Əjdərbəy məscidində saat 09:00-da isə Təzəpir məscidində qılınacaq. Eyni zamanda Azərbaycanın bütün məscidlərində Qurban bayramı namazı qılınacaq. Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadə isə bayram namazını Təzəpir məscidində qılacaq. Qeyd edək ki, Qurban bayramı ilə əlaqədar Azərbaycanda avqustun 22-si və 23-ü qeyri-iş günüdür.